ki, Ermənistan bizim torpağımızdır. Albert Azarovun əl işi Bakıdadır. DTX Ruben Vardanyanın həbsi ilə bağlı məlumat yayıb. Tərəflərin geniş tərkibdə görüşüb nəzərdə tutulan. İrəlidə hardasa bir mina partladı. Gününə qədər mövcud olan qondarma rejim. Bunların xəstəliyi var budur. Axşamınız xeyir olsun. Ölkə və dünya gündəminin ən vacib hadisələri ilə qarşınızdayıq. Studiyada Aynur Əliyevadır. Artıq Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi mətninin təxminən 80% razılaşdırılıb. Bunu Prezident İlham Əliyev İtaliyada Beynəlxalq Çernobiya forumunda yeni geosiyasi şəraitdə Azərbaycanın rolu adlı sesiyada çıxışı zamanı bildirib. Azərbaycanın irəli sürdüyü təşəbbüsün sülh sazişinin imzalanması ilə nəticələnəcəyini ümidvar olduğunu açıqlayıb. İtaliyanın Azərbaycanın dünyada bir nömrəli ticarət tərəfdaşı olduğunu vurğulayan Prezident Cənub Qaz Dəhlizinin bugün 10 ölkənin enerji təhlükəsizliyini təmin etdiyini diqqətə çatdırıb. Azərbaycan və Ermənistan arasında aparılan danışıqlar onu deməyə əsas verir ki, yaxın zamanda sülhə nail olmaq mümkündür və artıq sülh müqaviləsi mətninin təqribən 80% razılaşdırılıb. Bunu Prezident İlham Əliyev İtaliyada Beynəlxalq Çernobiya forumunda yeni geosiyasi şəraitdə Azərbaycanın rolu adlı sessiyada çıxışı zamanı bildirib. Dövlət başçısı torpaqlarımızın 30 illik işğal tarixinə toxunaraq xatırladıb ki, həmin dövrdə beynəlxalq təşkilatların, o cümlədən BMT Təhlükəsizlik Şurasının mütləq icra edilməli olan 4 qətnaməsinin olmasına baxmayaraq işğal davam edib. ATƏT-in bu məsələ ilə məşğul olması üçün xüsusi qrup təsis etdiyini deyən prezident həmin qrupun 28 il ərzində faydalı iş görmədiyini vurğulayıb. Artıq sərhədin delimitasiya prosesinə, hətta demarkasiyasına nail olmuşuq. Bəli, bu kiçik bir addımdır. 13 kilometrlik hissə demarkasiya edilib. Bizim Ermənistanla 1000 kilometrlik sərhədimiz var. Ancaq bu düzgün istiqamətdə atılmış addımdır. Və ümid edirik ki, sülh danışıqları ilə bağlı Azərbaycanın irəli sürdüyü bu təşəbbüs sülh sazişinin imzalanması ilə nəticələnəcək. Azərbaycan və İtaliyanın uzun illərdir strateji tərəfdaş olaraq fəaliyyət göstərdiyinə və əlaqələrin bütün sahələri əhatə etdiyinə toxunan dövlət başçısı bildirib ki, iki ölkə arasında 10 illik perioda söykənən müntəzəm siyasi təmaslar mövcuddur. Təkcə ötən il ölkələr arasında ticarət dövriyyəsi 16 milyard dollara çatıb. Təkcə enerji sektorunda deyil, digər sektorlarda da Azərbaycan İtaliyanın bir nömrəli neft və iki nömrəli qaz təchizatçısıdır. Bu, bizim əməkdaşlığımızın mühüm sahəsini təşkil edir. Enerji təchizatı bugün onu açıq şəkildə nümayiş etdirir ki, ölkələrin milli təhlükəsizliyi enerji təhlükəsizliyi ilə sıx bağlıdır. Azərbaycandan İtaliyaya uzanan 3500 kilometrlik Cənub Qaz Dəhlizi bugün 10 ölkənin enerji təhlükəsizliyini təmin edir. Bugün 10 ölkə Azərbaycandan qaz alır və bu ölkələrin 7-si Avropa İttifaqının üzvüdür. Bu səbəbdən Avropa Komissiyası Azərbaycanı Ümum Avropa Qaz Təchizatçısı və Etibarlı Tərəfdaş adlandırır. Dövlət başçısı ölkəmizdə fəaliyyət göstərən İtaliya-Azərbaycan Universitetinin fəaliyyətinə də toxunub. Təhsil müəssisəsini iki ölkə arasındakı əməkdaşlığın şaxələndirilməsinin bariz nümunəsi adlandırıb. İtaliyanın 5 aparıcı universitetinin Azərbaycanda olan tərəf müqabilləri ilə birgə təhsil ocağı təsis etdik. Orada təhsil almağa başlayacaq tələbələr Azərbaycanla İtaliya arasında təbii körpü rolunu oynayacaqlar. Onlar İtalyan dilini daha səlis biləcəklər. İtaliyanın tarixi irsini və mədəniyyətini də daha dərindən öyrənəcəklər. Qeyd edək ki, bu Prezident İlham Əliyevin 2020-ci ildən bu yana İtaliyaya sayca 3-cü səfəridir. Müdafiə Naziri Zakir Həsənov və Müdafiə Nazirinin müavini, quru qoşunların komandanı Hikmət Mirzəyev şərti sərhəd istiqamətində dislokasiya olunan bölmələrin hazırlığını yoxlayıb. Müdafiə Nazirliyinə verilən məlumata görə Nazirə bölmələrdə günün nizam qaydalarına uyğun döyüş növbəçiliyinin yüksək səviyyədə təşkil olunduğu və fasiləsiz xidmət aparıldığı bildirilib. Döyüş növbəsi çəkən şəxsi heyətlə görüşən Müdafiə Naziri hərbi qulluqçuların döyüş və psixoloji hazırlığını yüksək qiymətləndirib. Xidməti döyüş fəaliyyətinin daha da keyfiyyətli təşkili, eləcə də ayıq-sayıqlığın artırılmasına dair aidiyyatı şəxslər qarşısında konkret tapşırıqlar qoyulub.
Bakı və İravan arasında delimitasiya komissiyalarının imzaladığı əsasnamədən sonra 4 anklavın qaytarılması məsələsi yenidən Ermənistan mediasının əsas müzakirə mövzusuna çevrilib. Hazırda müxtəlif ekspertlər kəndlərin təhvilinə dair fərqli tarix proqnozlaşdırırlar. Amma anklavla yanaşı müzakirələrin əsasını təşkil edən digər məsələ isə ölkənin silahlanmasıdır. İndi nəinki ekspertlər, hətta dövlət rəsmiləri də Ermənistanın silahlandığını etiraf etməyə başlayıblar. Delimitasiya komissiyalarının imzaladığı əsasnamə ətraflı şəkildə parlamentdə müzakirə olunacaq. Biz bu məsələni Konstitusiya Məhkəməsi də göndərməzdən əvvəl hökumətin iclasında geniş müzakirə aparmağa məqsədə uyğun hesab etmədik. Konstitusiya Məhkəməsindən müsbət rəy olsa, o ratifikasiya olunmaq üçün parlamentə gedəcək və orada daha ətraflı müzakirə aparılacaq. Dövlət sərhədinin demarkasiyası və sərhəd təhlükəsizliyi komissiyasının birgə fəaliyyəti haqqında əsasnamənin təsdiqi, ardınca isə Nikol Paşinyanın səsləndirdiyi bu fikirlər Ermənistanda günün əsas müzakirə mövzusudur. Ermənilər hökumətin bu gedişlərinə hazırda anklavların qaytarılmasına hazırlıq kimi qiymətləndirir. İddialara görə Sədərəyin Kərki, Qazaxın Sofulu, Bərxudarlı kəndləri və Yuxarı Əskiparanın Azərbaycana qaytarılmasına düşünüləndən də az vaxt qalıb. Fikrimcə, indiki məqamda 4 anklavın qaytarılması istiqamətində hazırlıq aparılır. Kəndlərin Azərbaycana təhvil verilməsi tezliklə baş tutacaq. İndi Azərbaycanın əsas məqsədlərindən biri də Ermənistan ordusunun silahsızlaşdırılmasıdır. Bunu Qarabağda hərbi birlikləri məhv etməklə həyata keçirdilər. Hazırda növbə Ermənistan ordusundadır və görünür buna da nail olacaqlar. Manqasaryanın anklavlarla bağlı səsləndirdiyi fikirləri ilə yanaşı son dedikləri də Ermənistan mediasında hakimliyi təşkil edir. Yerli ekspertlər hətta Milli Məclisin müxtəlif fraksiyalarında təmsil olunan deputatlar da ordunun silahsızlaşdırılmasından danışırlar. Onlar fikirlərini Bakının ölkənin silahlanması ilə bağlı yanaşmasına hakimiyyətin istənilən dövlətin üzünü müdafiə hüququ var cavabı ilə izah edirlər. Azərbaycanın bəyanatlarına və tələblərinə cavab olaraq substantiv əks argumentlər görmədiklərini deyən ermənilər İrəvanın silahlanması ilə bağlı tələbləri ilkin şərt kimi görürlər və bu mövzuda revanşist fikirlər səsləndirməkdən də geri qalmırlar. Azərbaycanın Ermənistan ordusunun və silahlarının tədarükünə məhdudiyyətlərin qoyulmasının zəruriliyi ilə bağlı son yanaşma İrəvan qarşısında qoyulan digər ilkin şərt kimi qiymətləndirilməlidir. Bakı Ermənistanın indiki iqtidarına qarşı dəfələrlə tətbiq edilən dəyənək siyasətindən istifadə etməyə çalışır. Lakin Abramyanın əksinə Bakının silahlanma ilə bağlı narahatlığına haqq qazandıran rəsmlər də az deyil. Ermənistanın sürətlə silahlanmasına etiraf edənlər arasında Parlamentin Milli Müdafiə və Təhlükəsizlik Komitəsinin sədri Andranik Köçəryanın fikirləri isə xüsusilə diqqət çəkir. Ölkəsinin narahat verici dərəcədə silahlandığını deyən Köçəryan Azərbaycanın məsələyə reaksiyasını təbii adlandırıb. Mətbuat səhərdən axşama qədər bu məsələni tirajlayır. Yazırlar ki, Ermənistan, Hindistan və Fransadan artıq nə qədər silah alıbsa, ABŞ təyyarələri hər 10 dəqiqədən bir İrəvana inir. Bu səbəbdən Bakının narahatlığı təbiidir. Onlar baxırlar və deyirlər ki, nə baş verir? Ermənistan 44 günlük müharibədəki məğlubiyyətindən dərs çıxarıb. İndi hökumət ölkənin təhlükəsizliyi üçün ehtiyaclarını fəal şəkildə təmin etməyə çalışır. Hər yeni informasiyada anklavlarla bağlı tarix verən ermənilərin hazırki tezisinin doğru yaxud yanlış olacağını isə zaman göstərəcək. Gəncə Böyük Kəsik yolunda Saloğlu stansiyasının yaxınlığında nəzarətsiz qalan az yaşlı dəmir yoluna çıxıb. Reyslərin üzərində oynayan uşaq son anda xilas edilib. Təqribən 60-70 metr məsafədə az yaşlını görən maşinist çətinliklə də olsa qatarı saxlaya bilib. Hadisədən sonra qatarı idarə edən Sahil Əhmədli bildirib ki, 5 saniyə geciksəydi bədbəxt hadisə baş verəcəkdi. Çox şükür ki, qatar vaxtında dayandı. Məsələ ilə bağlı Aidiyyatı Qurum Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti deyilib ki, bu hadisə bir daha valideynləri diqqətli olmağa məcbur etməlidir. Dəmir yolu yaxınlığında yaşayanlar mütləq şəkildə uşaqlarına nəzarət etməlidirlər. Gecə saatlarında paytaxtın Abbas Mirzə Şərifzadə və Əsəd Əhmədov küçələrinin kəsişməsində qəza baş verib. İdarə etmədən çıxan minik maşına əvvəlcə səkiyə, daha sonra işıq dirayına çırpılaraq dayanıb. Hadisə nəticəsində ciddi xəsarət halı qeydə alınmasa da yol infrastrukturuna ciddi zərər dəyib. Baş verənlər Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin müşahidə kameraları vasitəsilə qeydə alınıb. Qurumdan verilən məlumata görə bu ilin əvvəlindən indiyə dək ümumilikdə avtomobil qəzaları
qazaları nəticəsində paytaxt ərazisində 20-dən çox işıqfor sıradan çıxıb. Piyada sürətli yolu keçmək üçün özünü avtomobillərin qarşısına atır. Hələ bu azmış kimi telefonu da əlindən yerə qoymur. İndi həmin an sürücülərin vəziyyətini təsəvvür edin. Hadisənin görüntüləri üzərindən yola çıxmışıq ki, görək belə piyadalara qanunla hansı cəza verilməlidir? Günlər eşitək. Avtomobillər sürətli yolda intensiv hərəkətdədir. Qəfil qarşıya çıxan maniyə sürücülərə təhlükəli anlar yaşadır. Piyada isə heç nə olmamış kimi yoluna davam edir. Asta-asta telefonla danışaraq digər tərəfə keçmək istəyən xanım sanki yaratdığı vəziyyəti dərk etmir. Ən qəribəsi isə odur ki, onun qarşısını təkcə sürətlə hərəkət edən maşınlar yox, dəmir məhəccərlər də kəsir. Üstəlik digər tərəfdə də intensiv axın var. Bütün bunlara baxmayaraq piyadanın niyyəti bəllidir. Olduqca diqqətli olmağa çalışan sürücülər piyadanı vurmamaq üçün hər şeyidir. Buna görə də qəza baş vermir. Amma bu, həmişə belə olacağı anlamına gəlməməlidir. Dəfələrlə bənzər situasiyalarda faciəli hadisələr baş verib. Bu dəfə sadəcə olaraq piyadanın bəxti gətirir. Eynisinə rastlaşmışam, siqnal vermişəm, arxası belə baxmış, gülə-gülə də gəlirlər. Elə belə bir hadisələr olub. Heç üzrxahlıq da eləmiyib? Yox, yox, yox. Görür maşın keçir, keçən vaxtda atır özünü maşın qabağına. O da keçir yolu. Yol hərəkəti qaydalarından düzgün istifadə edəsinlər də. Həm öz təhlükəsizliyiləri üçün, həm də ki, sürücülərin təhlükəsizliyi üçün. Yerə altı keçid varmı ki, gedəcəklərimiz? Hələ bu dəqiqə baxın, görəcək. Yəni ki, cəzalandırılmasa, cibə vurulmasa xeyri yoxdur. Hələ belə də olacaq. Yolu keçərkən müəyyən edilmiş yerlərdən yolu keçmək lazımdır. Əgər piyada keçidi, piyada zolağı nəzərdə tutulmayıbsa, bu da yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanununda müvafiq maddələrində yer almışdır. Piyada yolu keçərkən sürücünün üzünü görməlidir və sürücünün piyadanın görüb-görmədiyini müəyyən etdikdən sonra o təhlükəsiz şəkildə yolu keçə bilər. Maraqlıdır, bəs belə vəziyyətdə onlarla sürücünün həyatını və özünü təhlükəyə atan piyadaya hansı cəza verilməlidir? Qanun deyir ki, 20 və ya 40 manat. Bəzən piyadalar məsuliyyətsizlik edərək, hansı ki onların hərəkəti üçün nəzərə tutulmadığı yerlərdən telefonla danışaraq keçirlər və yaxud da qulaqlıqdan istifadə edərək keçirlər ki, bu da təhlükəli bir haldır və hətta qanuna da ziddir. Belə hal aşkarlandığı təqdirdə əməkdaşlarımız tərəfindən həmin piyadalar barəsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 338-ci maddəsinə əsasən 20 manat məbləğində də cərimə nəzərdə tutulub. Sürətli magistralda isə bu cərimə məbləği 40 manat müəyyən edilir. Beynəlxalq hava limanından Mərdəkan qəsəbəsinə gedən avtomobil yolunun 3-cü kilometrliyində yeni yerüstü piyada keçidinin tikilməsi ilə əlaqədar bugün saat 22:00-dan avtomobillərin hərəkəti hissə isə qismən məhdudlaşdırılacaq. Məlumatı Avtomobil Yolları Dövlət Agentliyi yayıb. Bildirilib ki, sürücülər qeyd olunan tarifdən etibarən sözü gedən ərazidə hərəkətli olarkən diqqətli olmalı, yol hərəkəti qaydalarına və müvəqqəti yol nişanlarının tələblərinə riayət etməlidirlər. Ələt Astara İranla dövlət sərhəddi avtomobil yolunda nəqliyyat vasitələrinin hərəkəti qismən məhdudlaşdırılacaq məlumatı Baş Dövlət Yol Polisi İdarəsi yayıb. Bildirilib ki, sözü gedən magistralın 11,3-cü kilometrliyində elektron tərəzi sistemi qurulacaq. Bu proses təqribən 2 ay vaxt alacaq. Bugündən həmin müddət ərzində avtomobillərin hərəkətində fasilələr yaranacaq. Sürücülər hərəkətin təşkilində ediləcək dəyişiklikləri nəzərə alaraq yolun sözü gedən hissəsində daha diqqətli olmalı. Müvəqqəti yol nişanlarının tələblərinə qeyri-şərtsiz əməl etməlidirlər. Avtonəqliyyat vasitələrinin dövlət texniki baxışından keçirilməsi zamanı növbəti dəfə bir sıra hüquqa zidd hallar aşkarlanıb. Baş Dövlət Yol Polis İdarəsinin yaydığı məlumata görə, müayinə mərkəzlərində görülən tədbirlər nəticəsində dövlət qeydiyyat nişanları standartın tələblərinə uyğun gəlməyən şasi və mühərrik nömrələri qeydiyyat məlumatları ilə uyğunsuzluq təşkil edən, habelə üzərində çox sayda ödənilməmiş inzibati cərmələr olan avtobus və yük avtomobilləri müəyyən edilib. Həmin nəqliyyat vasitələrin müvafiq yoxlama aparılması üçün saxlanılıb və cavabdeh şəxslər barəsində qanuna uyğun tədbirlər görülüb. Paytaxtın Nizami rayonu ərazisində ətrafı çirkləndirənlər aşkarlanıblar. Həmin şəxslər barəsində protokol da tərtib olunub.
Bəlkə də hər gün ətraf mühiti çirkləndirən şəxslərlə bağlı mübarizə tədbirləri görülür. Amma bəziləri hələ də bu əməllərindən əl çəkmirlər. Səbəbini soruşduqda isə fərqli bəhanələr eşidirsən. Səbəb nədir? Mağazan mallardır, axşam olsa içəri yoluramsa. O da mağazanın qarşısıdır da, bura mağazanı sayır. Öz şəxsi malımızda mağazanı. Axşamdan bu vəziyyətdədir? Yox, bu səhərdən. Yəni, normalda içəridə olur. İndilik çıxartmış ora, hər əkə. Yəni, marketdə gündəlik olaraq təbii ki də zibillər olur. Zibillərin saxlanılmağı üçün bir yer nəzərdə tutulmuyor? Tutulub, nəzərdə tutulub. O isə nəzərdə tutulub? Yox, arxa tərəfdə zibilliyi var, yəni, buradan yığılır, apar, daşınır ora. Ətrafa çəkiləndirən bu şəxslərin hər birinin barəsində protokol tərtib olundu. Çalışın ki, ətraf mühiti çəkiləndirməyin, zibilləməyin və barənizdə inzibati xətalar məcəlləsi müvafiq maddəsinə uyğun olaraq inzibati tənbih tədbiri tətbiq olunacaq və bir daha belə hal yaşanmasın və siz də çalışın ki, ətraf mühit təmiz qalsın. Barənizdə inzibati məcəllənin 266.3-cü maddəsi ilə inzibati protokol tərtib olunacaq. Yəni, müəyyən olmamış yerdə urnadan kənar tullantılar atılmasına görə mağaza rəhbəri üçün məsuliyyət daşısınız, barənizdə tədbir görüləcək və bu kimi hallara gələcəkdə yol verməyəsiniz. Atmışsınız bura və bu da ətraf mühitin çirklənməsinə səbəb olur, bu şəhərin görüntüsünü pozur və bununla da məsuliyyət siz daşıyırsınız. Bilirsiniz ki, İnzibati Xətalar Məcəlləsi müvafiq maddəsinə uyğun olaraq barənizdə tədbir görüləcək. Ətrafı zibilləyən şəxslərə qarşı işğaldan azad olunmuş ərazilərdə daxil olmaqla bütün ölkə ərazisində mübarizə tədbirləri daha da gücləndiriləcək. İnzibati Xətalar Məcəlləsinin 271 və 266.3-cü maddəsinin tələblərinə əsasən məişət tullantılarını urnalardan kənar yerə atan fiziki, hüquqi və vəzifəli şəxslərin barələrində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq protokol tərtib edilməsi diqqət mərkəzində saxlanılır. Qeyd edək ki, bu hallara yol verən fiziki şəxslər 50 manat, vəzifəli şəxslər 2500 manatdan 4000 manata dək. Hüquqi şəxslər isə 10500 manatdan 12500 manata dək məbləğində cərimə edilirlər. Sərxan Abbasəliyev, Cavad Qədirov, ARB Xəbər. Dələduzluq etməkdə şübhəli bilinən Azər Əliyev saxlanılıb. Şirvanşəhər polis şöbəsinin yaydığı məlumata görə adı çəkilən şəxs müxtəlif markalı avtomobillərin şəkillərini özünə məxsus nəqliyyat vasitəsi kimi təqdim edərək dəyərindən ucuz qiymətə satılması barədə elan saytlarında məlumatlar yerləşdirib. Ona zəng edən zərər çəkənlərdən B qismində müxtəlif məbləğlərdə pul əldə etdikdən sonra zərər çəkənlərlə əlaqəni kəsib. Faktla bağlı araşdırmalar davam etdirilir. Bakalavr səviyyəsi üzrə ali təhsil müəssisələrinə əsas yerləşdirmə ilə qəbul olunan abituriyentlər üçün qeydiyyat prosesi 9 sentyabr saat 18:00-a qədər uzadılıb. Elm və Təhsil Nazirliyindən bildirilib ki, abituriyentlər portal.edu.az sisteminin ali və orta ixtisas təhsili pilləsinə təhsil alan qeydiyyatı xidmətini seçməklə müraciət edə bilərlər. Qeydiyyatdan keçməyən və təhsil müəssisəsindən təsdiq almayan şəxslər qəbul olunanların siyasından xaric olunacaqlar deyə məlumatda qeyd edilib. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyi yeni tədris ilinin başlanması ilə əlaqəli dərsliklərin əldə edilməsinə görə valideynlərə müraciət edib. Qurumdan deyilib ki, yeni tədris ilinin başlamasına az qalıb. Bu məqsədlə yerli təhsil idarə etmə orqanlarına dərsliklərin təhsil müəssisələrinə paylanması ilə bağlı müvafiq tapşırıqlar verilib. Tədris ili başlamadan valideynlərdən övladlarının təhsil aldığı müəssisələrə yaxınlaşaraq dərslikləri məsul şəxslərdən təhvil almaları məsləhət görülüb. Dərsliklərin vaxtında əldə olunması tədris səmərəli və fasiləsiz davam etməsi üçün vacibdir. Valideynlər dərsliklərin təhvil alınması üçün müvafiq təhsil müəssisələri ilə əlaqə saxlayaraq proseslə bağlı əlavə məlumat əldə edə bilərlər. Davam edirik. Türkiyədəki güclü meşə yanğınları ilə mübarizə tədbirlərinə köməklik göstərilməsi məqsədi ilə qardaş ölkəyə göndərilmiş Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin amfibiya tipli təyyarəsi yanğın söndürmə əməliyyatını davam etdirir. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, təyyarə bugün İzmir-Urla istiqamətində meşədəki yanğınla mübarizə tədbirlərinə cəlb olunub. Hazırda yanğın söndürmə əməliyyatı davam etdirilir.
Nikol Paşinyan administrasiyası yeni Avropa İttifaqına yaxınlaşmaq üçün atdığı addımlarla gündəmə gəlib. Ermənilərə təhlükəsizlik təminatı, iqtisadi maliyyə problemlərinin həlli üçün dəstək vədi verməyən qərbin məqsədi ilk gündən bəllidir. Cənubi Qafqazda geosiyasi və iqtisadi təsir uşaqlarına yiyələnib, Rusiyanın regionu tərk etməsinə nail olmaq. O ki, qaldı Ermənistanın ittifaqa üzv olmasına, ekspertlər düşünür ki, İravanın bunun üçün qarşısında ciddi əngəllər var. Moskvanın dominantlıq etdiyi bir sıra siyasi, iqtisadi, hərbi ittifaqların, xüsusən də Avrasiya İqtisadi İttifaqı və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzv olmağa davam edən rəsmi İravan Avropa İttifaqına qoşulmaq üçün tələsir. Kalibrın məlumatına görə Ermənistan Mərkəz Seçki Komissiyasına Ermənistanın Avropa İttifaqına daxil olması prosesinin başlanması haqqında qanun layihəsinin təqdim edilməsi məqsədi ilə təşəbbüs qrupunun yaradılması barədə qərar təqdim edilib. 51 nəfərdən ibarət hazırladığı sənədi Mərkəzi Seçki Komissiyası 10 gün ərzində qeyd ala və ya rədd edə bilər. Politoloqların fikrincə Nikol Paşinyanın hakimiyyətə gəldiyi gündən yürütdüyü qərb yönümlü siyasətin məqsədi də Rusiyanın regiondakı təsir imkanlarını azaltmağa hesablanıb. Ermənistan daxilində Avropa İttifaqına daxil olmaqdan ötürü müəyyən təşəbbüslər irəli sürülür. Təbii ki, Avropa İttifaqına daxil olmaq üçün müəyyən şərtlər və amillər mövcuddur və Ermənistanda Rusiyanın siyasi nüfuzu böyükdür. Bunları nəzərə alaraq yaxın gələcək üçün Nikol Paşinyan hökuməti Rusiyanın siyasi təsirini azaltmaqdan ötürü ABŞ-la, Fransa ilə işlər görür və ABŞ da istəyir ki, Rusiyanın siyasi nüfuzu Ermənistan daxilində xeyli azalsın, ümumiyyətlə 102-ci hərbi bazanı tamamilə çıxarmaq istəyirlər. Analitiklərin fikrinə görə Avropa İttifaqı Ermənistanın Avropaya yaxınlaşması Rusiyadan qopma prosesini biraz da sürətləndirər. Reallığa gəlincə İravan Avropa İttifaqının bütün şərtlərinə cavab vermir və ittifaqa aparan yola başlamaq üçün əvvəlcə Ermənistanı Kremldən tamamilə üz döndürməlidir. Ermənistanda bir çox siyasi qüvvələr, o cümlədən baş nazir Nikol Paşinyan da çox yaxşı bilir ki, Avropa İttifaqına üzvlük məsələsi çox da asan bir məsələ deyil və ilin əvvəlində Nikol Paşinyan mətbuat konferansında bəyan etdi ki, Ermənistan Avropa İttifaqı istədiyi məsafədə Avropa İttifaqına yaxınlaşa bilər. Ukrayna, Gürcistan və Moldovanın təcrübəsini də nəzərə alsaq, deyə bilərik ki, Ermənistanın Avropa İttifaqına üzvlük məsələsi sadə bir proses deyil. Çünki Avropa İttifaqına üzvlük bir çox standartların və tələbatların ödənilməsindən sonra baş tuta bilər. Bundan başqa Ermənistanın dövlət sərhədlərinin çox hissəsini hələ də rus hərbiçiləri qoruyur. Həmçinin ölkə ərazisində Rusiyanın 102 saylı hərbi bazası yerləşir. Nikol Paşinyan hökumətinin iqtisadiyyatı tamamilə Moskvadan asılıdır. Siyahıda Ermənistanın beynəlxalq hüququn tələblərinə cavab verən konstitusiyasının olmaması yer alır. Ölkənin əsas qanunlar toplusunda qonşu dövlətlərə qarşı ərazi iddiaları var. İravanın sözü gedən məsələləri həll etmək üçün səy göstərməməsi ittifaqa qoşulmaq üçün nəzərdə tutulan şərtlərə ziddir. İravan üçün ciddi olan qayda və şərtlər Avropa İttifaqı Cənubi Qafqazda yerini bərkitmək üçün yumşalda bilər. Lakin Ermənistan hələ üzvlüyə qədər namizədli statusunu qazanmalıdır. Bu statusun verilməsi də qısa müddətdə baş vermir. Çin, İran və Rusiya kimi rəqib ölkələrə müxtəlif güclü sanksiyalar tətbiq etməklə yadda qalan Donald Trump indi oxşar siyasətə görə Bideni günahlandırır. Sabiq Amerikalı prezident bildirib ki, tətbiq edilən embargo dolların mövqeyini zəiflədir. Bu həm də Vaşinqtonun dünyadakı hökmranlığını təhdid edir. Hər zaman səs-küylü açıqlamaları ilə gündəmdə olan prezidentliyə namizəd Donald Trump bildirib ki, Birləşmiş Ştatlar hakimiyyəti Rusiyada daxil olmaqla digər ölkələrə qarşı sanksiyalar tətbiq etməklə dolları dünya valyutası kimi zəiflədir. Əgər dollar dünya valyutası olmaqdan çıxarsa, bu uduzmuş müharibəyə bərabər olacaq. Amerikalı siyasətçinin sözlərinə görə o da bir zamanlar sanksiyaları tətbiq edib. Lakin dollara mənfi təsir göstərdiyi üçün onları mümkün qədər tez aradan qaldırıb. Trumpın fikrincə yalnız həqiqətən buna layiq olan dövlətlərə qarşı güclü embargonun tətbiqi məntiqlidir. Bu halda belə məhdudiyyətlər müvəqqət olmalıdır. Mən sanksiyalar tətbiq etdim, amma onları çox tez götürdüm. Nəticədə sanksiyalar dolları zəiflədir. Çünki buna cavab olaraq digər ölkələr, o cümlədən Rusiya öz işlərini görür və lovğalanırlar ki, artıq bizə ehtiyac yoxdur. Lakin bizə dolların dünya valyutası kimi qalması lazımdır.
Ancaq maraqlıdır ki, bir sıra ölkələrə qarşı çoxsaylı sanksiyalar məhz Donald Trump'ın prezidentliyi dövründə tətbiq edilib. Rusiya lideri Vladimir Putin də dəfələrlə bildirib ki, Trump daha çox anti-Rusiya sanksiyaları ilə yadda qalıb. Bu səbəbdən o, Kamala Harris'i daha üstün hesab edir. Bundan əlavə keçmiş Amerikalı prezident İrana qarşı da güclü sanksiyalar tətbiq edib və hətta əvvəllər ləvq olunan məhdudiyyətləri bərpa edərək ölkə ilə nüvə sazişini də pozub. Xatırlatmaq yerinə düşər ki, siyasətçi həm də şimal axını boru kəmərinin tikintisinə qarşı da sanksiyalar tətbiq edib. Daha sonra isə o zamanlar yeni prezident seçilən Joe Biden'i bu siyasəti davam etdirmədiyinə görə tənqid etmişdi. Buna baxmayaraq, Trump hələ iyun ayında da sanksiyaları bəyənmədiyini vurğulayaraq, Vaşinqtonun bu cür üsullarının hamını özündən uzaqlaşdırdığını deyib. İstənilən halda federal ehtiyat sistemindən gələn açıqlamalar da o istiqamətdədir ki, Birləşmiş Ştatlar və digər qərb ölkələrinin Rusiyaya qarşı sanksiyaları dolların qlobal iqtisadiyyatındakı roluna mənfi təsir göstərir. Çünki dolların beynəlxalq ödənişlərdə istifadə edilməsindəki çətinliklərdən biri də onun geoiqtisadiyyatdan birbaşa asılı olmasıdır. Geosiyasi gərginliyin artması, Rusiyaya qarşı sanksiyalar, Çinin yuanın istifadəsini genişləndirmək cəhdləri və iqtisadi parçalanma dollara ilk növbədə aktivlər anbarı kimi beynəlxalq səviyyədə təsir göstərə bilər. Eyni amillər dolların beynəlxalq ödəniş vasitəsi kimi roluna təsir edir. Ancaq bu valyutadan imtina ilə bağlı proqnozlar özünü doğrultmayıb. Odur ki, dollar bir sıra göstəricilərə görə aktivlərin saxlanması və ödəniş vasitəsi kimi ən çox istifadə edilən valyuta olaraq qalır. Trump həmçinin rəqəmsal dolların yaranmasının qarşısını alacağına söz verib. Hələ apreldə Bloomberg xəbər vermişdi ki, Trumpın müşavirləri dollarsız iki tərəfli ticarətlə məşğul olmaq üçün aktiv yollar axtaran ölkələrə qarşı sanksiyaları müzakirə edirlər. Analitiklər isə deyirlər ki, dolların məzənnəsində qeyri-müəyyənliyin artmasının digər səbəbi Birləşmiş Ştatların dövlət borcunun sürətlə şişirdilməsidir. Hətta Birləşmiş Ştatlar hökumətinin hesabatlıq idarəsinin proqnozuna görə cari siyasətə əsasən yaxın 30 ildə o iqtisadiyyatdan iki dəfə sürətlə artacaq. Ekspertlər qorxurlar ki, artan dövlət borcu Vaşinqtonun dünyadakı hökmranlığını təhdid edə bilər. Çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Ən son məlumatlar ARB xəbərdən almağa davam edin. Diqqətiniz üçün minnətdaram. Salamat qalın. Bunların xəstəliyi var burada.